Binəqədidə narkotiklərin qanunsuz dövriyyəsində şübhəli bilinən Salyan rayon sakini, əvvəllər oğurluğa görə məhkum olmuş Vasif Cavadov saxlanılıb. Ondan 2 qrama yaxın narkotik vasitə olan heroin götürülüb. Vasif Cavadova narkotik vasitəni satmaqda şübhəli bilinən Ordubad rayon sakini, əvvəllər məhkum olunmuş Elvin Süleymanov da saxlanılıb. Ondan 3 qramdan artıq heroin, Nəsimi rayon ərazisindəki kirayədə yaşadığı mənzildən isə 2 kilogram 600 gram heroin, 256 qrama yaxın tiryək, 99 qramdan artıq metamfetamin, 3 ədəd elektron tərəzi və 150 min İran riyalı götürülüb. Araşdırma zamanı onun müxtəlif kimyəvi məhsullardan sintetik tərkibli narkotik maddələr hazırladığı da məlum olub. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır.